İnsan kimin qabağında kiçilsə təhqir olunur. Yeganə Allahdır ki, insan onun qabağında kiçildikcə qəribəsi budur ki, ucalır, böyüyür. Mən bu sözü çox demişəm, siz çox eşitmişsiniz. Musa aleyhisselama deyir ki, özümdən soruşmuşsam, niyə səni seçdim bu qədər cəmaatın içindən? Sən özümə həm söhbət qərar verdin. Sənin adını uca elədim. Allah Quranda nə qədər Musadan danışır? Heç bilirsən niyə görə? Deyir, yox ilahi bilmirəm, çünki xoşum gəldi, yer üzünə baxdım, səndən təvazökar bəndə görmədim. Elə xoşum gəlir, sən namaz qılırsan, ibadət edirsən, namazdan sonra sağ üzvü torpağa sürtürsən mənim qabağımda, sonra sol üzvü sürtürsən, mənim xoşum gəldi, ona görə sən elədim kəlimullah. Cəmaatın içindən bir məqama çatdırdım ki, birbaşa, bilavasitə, Cəbrail də vasitə olmadan səndən söhbət edirəm. Öz sözü mənə deyirsən, məndən söz eşidirsən.